Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən badımcandan hazırlayacağım dadlı yemək reseptini sizinlə paylaşacağam. Qeyd edim ki, ərzaqlar öncədən yuyulub və təmizlənib. Badımcanı ortadan 2 yerə bölürəm. İçərisini bu formada kəsirəm. Üzərlərinə duz səpirəm. Daha sonra zeytun yağı ilə yağlayıb sobada yumşalanadək bişirirəm. Pomidoru xırda-xırda doğrayıram. Yaşıl balqar bibərini doğrayıram. Sarımsağı doğrayıram. Tavaya duru yağ əlavə edirəm. Sarımsağı və ardınca pomidoru əlavə edirəm. Bir yemək qaşığı pomidor pastası, duz və zövqə görə kəkliyotu əlavə edib qarışdırıram. Çəngəllə badımcanın içərisini bu formada qarışdırıram. Hazırladığım pomidor sosunu əlavə edirəm. Uzun-uzun doğradığım balqar bibərini əlavə edirəm.
Son olaraq üzərinə rəndələdiyim Holland pendirini əlavə edib, sobada 200-250 dərəcədə Holland pendiri əriyənədək bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.